əzməyəsən insanı, sındırmayasan insanı, başqasını mühakim eləməyəsən, məhkəmə açma onun üçün həyatında baş verən hadisəyə görə. Qabağıva uşaq kimi qoy, bunu danlama. Heç vaxt danlamaqla insanlara kömək eləyə bilməzsən. Və nə də başqasının qəminə görə şad olma, sevinmə. Birinin başına bir hadisə gəlib, ona görə sevinmə heç vaxtı. Olsa nə olar? Buyurur, öz başına gələr yoxsa. Kömək eləyə bilirsənsə kömək elə. Kömək eləyə bilmirsənsə danlama.